Salam, Xətai rayonunun 261 nömrəli məktəb liseyinin ibtidai sinif müəllimi Dadaşova Fidan. Gəlin yeni mövzuyla tanış olaq. Dövlət nədir? Dövlət necə idarə olunur? Bugünkü dərsimizdə bu anlayışları müzakirə edəcəyik. Geniş bir ailəni təsəvvürünə gətir. Burada körpələr, kiçik yaşlı uşaqlar, məktəblilər, gənclər, cavanlar, qocalar, işləmək qabiliyyəti olmayan insanlar var. Bu ailədə işləmək qabiliyyəti olanlar müxtəlif kollektivlərdə çalışırlar. Ailə üçün ərzaq, geyim, məişət avadanlığı və başqa zəruri şeylər alırlar. Alınmış şeylərdən bütün ailə üzvləri istifadə edir. Ailə başçısı ailə üzvlərinin normal qidalanması, körpələrin, kiçik yaşlı uşaqların sağlam böyüməsi, məktəblərin dərs ləvazimatları ilə təmin olunması üçün məsuliyyət daşıyır. Yaşlıların rahatlığına nəzarət edir, xəstələrin müalicəsinin qayğısına qalır. Ağıllı başçısı olan ailədə hər şey qaydasında olur. Cəmiyyətdə isə ailə başçısı rolunu dövlət başçısı yerinə yetirir. Dövlət, cəmiyyət üzvü olan hər bir insanın əminamanlıq şəraitində yaşaması, sağlam olması və firavan dolanması üçün çalışır. Dövlət ölkənin iqtisadiyyatını inkişaf etdirir. Dövlət, əmək qabiliyyəti olan insanın işlə təmin olunması üçün yeni iş yerlərinin açılmasına çalışır. Dövlət, işləmək qabiliyyəti olmayanların normal yaşaya bilməsi üçün şərait yaradır. Dövlət, qocalara, əlillərə, çoxuşaqlı ailələrə yardım göstərir. Dövlət ehtiyacı olan uşaqlar üçün uşaq evləri, yaşlı insanlar üçün qocalar evi təşkil edir. Dövlət qanunlar qəbul edir və onların pozulmasının qarşısını alır. Dövlət insanların təhsil hüququnu təmin edir. Bunun üçün nəfis tərtibatlı dərsliklər nəşr etdirir, müasir tipli məktəb binaları tikdirir. Dövlət ətraf mühiti və təbii sərvətləri qorumaq üçün qanunlar qəbul edir. İndi isə gəlin görək, dövlət necə idarə olunur? Dövləti idarə etməyin iki əsas forması var. Bunlardan biri monarxiya, digəri respublikadır. Krallar və kraliçalar yalnız nağıllarda mövcud deyillər. Dünyanın bir sıra ölkələrində, Böyük Britaniya, Yaponiya, İspaniya, Belçikada və s. indi də krallar və kraliçalar var. Bunlara monarx deyilir. Monarxiya tək hakimiyyətlilik deməkdir. Monarxiyada hakimiyyət dövlət başçısının monarxın əlində cəmləşirdi. Bu ali hakimiyyət adətən irsi olur. Monarx tək başına dövləti, hakimiyyəti idarə edirdi. Müəyyən zaman keçdikdən sonra bu idarəçilik sistemində bir sıra dəyişikliklər oldu. Monarxın səlahiyyətlərini məhdudlaşdıran heç bir dövlət orqanı yoxdur. O, özü qanunlar və qərarlar qəbul edir. Monarxları xalq seçmir, çünki onları şəhzadələr əvəz edir. Respublika formasında hakimiyyət orqanlarını xalq özü seçir. Bu necə olur? Gəlin bunu araşdıraq. Respublikada hakimiyyətin bütün ali orqanları müəyyən müddət üçün seçilir. Hakimiyyət orqanlarına seçkilər keçirilir, hər bir vətəndaş istədiyi namizədə səs verir. Ən çox səs toplayan namizədlər dövlət orqanlarına seçilirlər. Vətəndaşların hüquq və azadlıqları nəzərə alınmayan ölkələrdə diktatura rejimi hakim olur. Diktatura rejiminə qarşı çıxanlar hakimiyyət tərəfindən cəzalandırılır. Azərbaycan demokratik respublikadır. Azərbaycan dövlətinin başçısı prezidentdir. Azərbaycan Respublikasının prezidentini Azərbaycan xalqı özü seçir. Azərbaycan Respublikasının prezidenti İlham Əliyevdir. Xalqımız səs vermə yolu ilə onu özünə rəhbər seçib. Prezident dövlət başçısı olub, ali vəzifəli şəxsdir. Ölkəni idarə etmək üçün yaradılmış Nazirlər Kabineti prezident tərəfindən təşkil olunur. Nazirlər Kabineti prezident qarşısında məsuliyyət daşıyır və ona hesabat verir. Bəzi ölkələrdə qarışıq xarakter daşıyan respublika idarə forması da mövcuddur. Qarışıq respublikada prezidentli və parlamentli idarə forması öz elementlərini birləşdirir. Bu ölkələrə Fransanı, Rusiya Federasiyasını göstərmək olar. Demokratik respublikada insanların hüquqları qorunur. Demokratik şəraiti hər yerdə lap elə sizin məktəbdə, sinifdə də yaratmaq olar. Siz müəllim-şagird münasibətlərini gözləməklə, yoldaşlarınızın və özünüzün hüquqlarınızı qorumaqla buna nail ola bilərsiniz. Unutmamalıyıq ki, bizim hüquq və vəzifələrimizi nizamlayan və qoruyan dövlətimiz vardır. Beləliklə, bugün biz dövlətçilik və onu idarə etmə yollarını müzakirə etdik. Diqqətinizə görə təşəkkür edirəm.